Lənkəran Regional Mədəniyyət İdarəsinin rəhbəri vəzifəsindən kənarlaşdırılıb. Bu barədə sosial şəbəkələrdə xəbərlər paylaşılıb. Məlumata görə, idarənin rəisi Vüsal Nəsirli tutduğu vəzifədən azad edilib. Vüsal Nəsirli əvvəllər Lənkəran Şəhər Gənclər və İdman İdarəsinin rəis müavini, Şəhər İcra Hakimiyyəti Başçısının müavini, İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri, son illər isə Lənkəran Regional Mədəniyyət İdarəsinin rəisi vəzifələrində çalışıb.